Deyir, ilahi, mən çox böyük günahkaram. İndi mənim abrım gedib, məni cəzalandırırsan, layiqəm bu cəzaya. Amma sən and verirəm başımın üstündə dayanan o dostluğun hörmətinə, Əli ibn Abu Talib hörmətinə. Məni elə bağışla ki, da qiyamətdə soruşma məndən esinə. Bikə ya Allah, bikə ya Allah, bikə ya Allah, bi aliyin, bi aliyin, bi aliyin, bi aliyin. Qadında belə bir xüsusiyyət var. Qadın 100 nəfər kişi qarşısında olsa, zərrə qədər görməklə, baxmaqla onların heç bir fikrinə başqa bir şey gələ bilməz. Çünki qadın qəlbi, ürəyi ancaq sevdiyinə bağlanır və salam, qutardı. 1000 kişinin içərisində at girən elə kişi kimi də oradan çıxacaq.